vaxtınız xeyir olsun, əziz və dəyərli Media Inform televiziyasının izləyiciləri, efirdə Gülşən Nizami qızıdır. Bugünkü müzakirə mövzumuz Saatlı rayon Nərimankənd Körpələr Evi Uşaq Bağçasının fəaliyyəti ilə bağlı sizləri tanış edəcəyir. Sözü gedən bağça haqqında kənd əhalisinin bir qismindən sorğu keçirərkən, bağça haqqında müsbət fikirlər söylədiklərini nəzərə alıb, sujet hazırlamağı qərar verdik. Bu sujetə dünya ictimaiyyətinə çatdırmağı özümüzə borc bilirik. Həqiqətən də bağçanın fəaliyyəti biz jurnalistlərin diqqətini cəlb etmişdir. Bağça 6 qrupdan ibarətdir. Ümumilikdə 100 nəfərlik uşaq bağçasıdır. Bağçada müəllimə, dayə, bir musiqi rəhbəri, baş aşbaz, tibb bacısı, paltar yuyan, qab yuyan, xadimə, gözətçi və s. işçilər fəaliyyət göstərir. Televiziyanın rəhbəri bəylər imanlı başda olmaqla əməkdaşlarımız birgə bağçaya baxış keçirərək bağçanın fəaliyyəti qənaətbəxş olduğundan bağça haqqında qısaca da olsa sujet hazırlamağı rəhbərlik tərəfindən qərar verildi. İndi isə buyurun, sujeti izləyin. Hal-hazırda media komandası Saatlı rayonunun Musalı kənd Körpələr Evi uşaq bağçasındadır. Bugün müsahibimiz xanım özünü təqdim edəcək. Xahiş edirəm, özünüzü təqdim edin. Nərimanov kənd Körpələr Evi uşaq bağçasının müdürü Dadaşova Tilyana Dadaş qızı. Tehranə xanım, ümumiyyətlə bağça neçə qrupdan ibarətdir? Bu barəsində xahiş edirəm. Bağça 6 qrupdan ibarətdir. Bizdə qruplar bölünür. Kiçik qrup, müxtəlif yaşlı uşaqlar üçün qrup, orta qrup və 3 böyük qrupumuz var. Əvvəl bu qruplarda olan uşaqların sayı barəsində? Bizdə var körpələr qrupunda 15 uşaq, müxtəlif yaşlı qruplarda 10 uşaq, orta qrupda 15 uşaq. Digər qalan böyük qruplarda isə hərəsində 20 uşaq var, toplam 100 uşaq. Ümumiyyətlə, devlət tərəfindən verilən qida məhsulları barəsində, yəni vaxtı-vaxtında qida məhsulları verilirmi, bu barəsində xahiş edir? Bəli, dövlət tərəfindən bağçanın bütün ehtiyacları təmin olunur qidada və qidamız hər ay götürülür, hamısı yoxlanılır, hamısının saxlanma şəraiti, saxlanma müddətinə baxılır və bizə tədbir verilir və bağça qidanın çeşidi ilə də yəni, təmin olunur. Çeşidlərimiz çoxdur. Uşaqlara hər gün müxtəlif çeşidlərdə yemək verilir və onların təbii ki, yeməyinin hazırlanmasında, onların yemələrin yoxlanmasına böyük diqqət göstərilir. Gözünüm. Ümumiyyətlə, bağçanın fəaliyyəti ilə bağlı günün tələbləri səviyyəsində nə deyə bilərsiniz? Yəni, hər günün bir tələbi var. Bağça rejimi belədir ki, 8-də biz fəaliyyətə başlayırıq, biz uşaqları qəbul edirik. Təbii ki, bizdə tibb bacısı var. Tibb bacısı hər gün uşaqlar yoxlanılır. Xəstə olanda, istilik olanda uşaqlar bağçaya qəbul olunur. Və bağçaya uşağın qəbulu saat 9-a dək aparılır. Daha sonra uşaqlara səhər yeməyi verilir. Səhər yeməyindən sonra məşğələrə başlanılır. Təbii ki, məşğələr müxtəlif cür olur. Onlara əqli oyunlar, musiqi barəsində, şeirlər, nağıllar, yazı, rəsim və hətta bizim bağçamızda ingilis dili yəni, tədris olunur. Yəni, uşaqlara primitiv ingilis hərfləri, sözləri öyrədilir. Daha sonra uşaqlar saat 1-ə işləmiş, 1-in yarısında günorta yeməyi verilir. Günorta yeməyimiz müxtəlif cür olur. Təbii ki, bizdə sulu yemək və quru yemək olur hər gün və onlar dəyişdirilir. Hər gün müxtəlif yeməklər verilir. Daha sonra onlar yatmaq rejimi var, yatırlar. Uşaqlar 2 saat yatırlar, hər gün mütəmadi olaraq yatılır, yatılır. Rejim saat neçə rəqələrində təxmin? Yatmaq rejimi saat 1-dən 3-ə və 4-ün yarısına qədər maksimum. Yəni, bizdə yatan uşaqlar olur, onları oyatmamaq üçün saat 4-ün yarısına qədər biraz uzanılır. Daha sonra uşaqlar yuxudan oyanırlar, biraz yəni özlərinə gələndən sonra onlara axşam yeməyi kimi, yəni peçeniyə, şokolad, ləpə, kompot, şirin çay, verilir. Ümumiyyətlə, uşaqların, körpələrin sayı nə qədərdir sizdə bu barəsində? Sayı, ümumi? 100 uşaq. 100 nəfərdən? Bəli, 100 uşaq baxışıqdan. İndi isə xahiş edirəm, neçə qruptan ibarət qruplara bir baxış keçmək istəyirik. Narazı olunmuş? Xeyr, buyurun, baxa bilərik. Qalı kəndində olan uşaq baxışasının iqnanları, analizlərdən baxış keçirdirik. Burada ümumiyyətlə, körpələr üçün hansı idman növlərindən
Burada bəli, körpələr üçün müxtəlif atraksiyonlar var. Sürüşkənimiz var. Ondan sonra bizim müxtəlif yəni oyun ləvazimatlarımız var. Yumşaq oturacaqlarımız var, skamyalarımız var, döşəklərimiz var. Oradan dartılmaq üçün balaca uşaqlar üçün nəzərdə tutulmuş turniklərimiz var. Və digər ləvazimatlar var burada. Və bizdə musiqi otağı kimi burada uşaqlar böyük olduğuna görə rəqs edirlər burada və daha sonra müəllimənin müşahidi ilə piyanoda yəni çalır müəllimə, onlar da musiqi öyrənir, mahnı oxuyurlar və musiqi mərkəzimiz də var. Uşaqlar tədbirlərə burada hazırlaşırlar, yəni müxtəlif tədbirlərə burada hazırlaşırlar biz. Bu neçə qrupdur? Orta qrupdur. Orta qrupdur. Bəli, orta qrupdur. Orta qrup müəlliməsi. Orta qrup müəlliməsi Brilliant müəllimə, uşaqların müəlliməsidir. Brilliant müəllimə. Bəli. Necə deyim ümumiyyətlə sizdir? Bəli. Sarıqlar Nərman Uçar, Çabrəv Uşaq Asasından sözlük müəllimdir. Sizin ümumiyyətlə iş funksiyonuz nədən ibarət? Uşaqların tərbiyəsindən aşağıda. Çoxdan çalışırsınız? Artıq 2 il olacaq. 2 il olacaq. İşin sonunda yorğun olursunuz. Nə qədər yorğun olsa da uşaqlar aşağıya xoş gəlsək. Yəni, gərginliyimiz azalır uşaqlar aşağıya. Mənim də ali təhsil. Deməli, təhsiliniz? Pedagoji müsit, ali təhsil. Gözəl. Orta qrupdur. Orta qrupdur, bəli. Uşaqların əl işləridir, yəni özləri müəllimələrini bir yerdə düzəldiblər. Daha sonra burada onları... Xoşlandılar deyənə biz də onların məcbur yatsızdırırıq böyük qrupumuzda. Hətta mahnı da oxuyur uşaq. Böyük qrupumuzdur. Bunlar bizim uşaqların baxır dayələrimizdir. Xahiş edin, özünüzü təqdim edin. Bu üstünü çəkərsiniz, çox keşəkdir. Siz ümumiyyətlə, sizin üç üzərlərin bayaqdır. Sayın. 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 Səkizdə. İşin yaşında nə qədər? 5-ci yaşında qalmış uşaqlara təhsil başlayırıq. Siz özü təqdim edin. Nəfəsova Gülayə, dayə kimi. Dayə kimi? Bəli. Fəaliyyət göstərirsiniz. Siz də böyük qrup gedirdiniz, deyil mi? Böyük qrup. Uşaqlar da yatırıb səs çəkə bilirsiniz. Çəkdən uşaqlar? Bəli, burada. Hal-hazırda bu əl işidir, yəni uşaqların, müəllimələrin bir yerdə hazırladığı, bütün gördüyünüz hamısı əl işidir, yəni özləri hazırlayır. Deməli, Zülfüqar Bey'in böyük qrupu mələdəsi. Cənab xanım, ümumiyyətlə, iş rejimi saat neçədə başlayırsınız? 8-də başlayır, 9-un yarısı uşaqlar gəlir. 9-un yarısı.
dərsə gəlir. 8-də siz burada olursunuz. Bəli, müəllimlər 8-də gəlir. Sizin təhsiliniz? Orta. Necə də ümumiyyətlə sizlər işlər? İşin sonunda yorğun olursun mu? Bəli, yorğun olursun. Bəli, yorğun olursun. Şoran yatırıb durar. Bəli. Demək, büyük kurutlar. Bəli. Siz də burada çalışırsınız, özü təqdimətlə çalışırsınız. Sizin ümumiyyətlə iş fəaliyyətiniz də burada. Təhsiliniz var mı? Bəli. Kolleci qutlarınızdır. Neçədir çalışırsınız burada? İki çalışırsınız. Necədir işlər ümumiyyətlə burada? Çox gözəldir, baxdaqdan. Ümumiyyətlə hər hansı bir problemlə rastlaşır. Xeyr. Yəni, rast gəlmişsiniz. Hər şey qaydasındadır. Hər şey qaydasındadır. Körpələr evinin mətbəxdən. Bəli, baş aşbazın əvəzindən azıqlar. Sərtnaz. Sərtnaz. Nə vaxtdan əvəzindən üstündən baş aşbaz? Düyün. Düyün körpələr üçün nə hazırlanmış? Mən məşəl pişirmişik. Nasıl sos kimi eləmişik, bitirin sos pişirmişik. Ayrı yeməklərdir. Ayrı-ayrı yeməklərdir. Balıq kotleti. Balıq kotleti vermişik, bir də meyvələrin zadın belə. Soqdu, hə, vermişik. Kaç kərim özünüzü təqdim edin? Bir siz burada ümumiyyətlə iş fəaliyyəti nədən ibarət edir? Tibb bağçılığı burada iştirak edirəm. Uşaqlar nəzarət edirəm. Xəstəliklər bu arada. Yəni nəzarətdən baxıram. Ümumiyyətlə bu yay mövsümündə baş vermiş bu xəstəliklərlə bağlı görürlər. Nə deyə bilərsiniz? Qızdırma uşaqlar qəbul edirəm. Ümumiyyətlə uşaqları evə verim yəni gitsinlər. Yəni həkimə məsləhət görürlər. Məsləhətlər verirəm, təkliflər edirəm. Yəni, öskürək olanda, krip olanda onlara qoymuram uşaqlar, yəni, məmurlar. Yeməklər. Yeməklər, qidalarını üçə verirəm. Sizə hər gün götürür? Götürürüm, yəni götürür uşaqlar üçün. Hər tezdən götürürüm, yəni götürürüm. Ümumiyyətlə, 300-dən ərazi deyilsiniz? Xeyr, xeyr. Nə vaxtdan çalışırsınız burada? 2 ildə artıq. 2 ildə çalışırsınız? İşin sonunda yorğun olursunuz. Əlbəttə ki, yorğun olursunuz. Demək, bura paltar yorulan. Bəli, bəli, paltar yorulan. Hər şeyin özünüzü təqdim edin. Əliyev, isim verir, Süleymanıza. Sizin ümumiyyətlə iş fəaliyyətiniz burada necədir? Paltar yorulan işləyirəm. Yəni, patoryan maşın vardı. Bəli, bəli, patoryan maşın təmiz yolu qurudu, sərvə, pastellərdir, dəsmallardır, hamısını dəyişirəm həftədə. Ümumiyyətlə, işinizdən narazı deyilsin? Yox, yox, yox. Yəni, narazısınız da işin? Bəli, bəli, çox məmnun maşın. Ayda nə qədər maaş alırsınız siz? Sir deyilsin? 111 manat. 111 manat. Aydın, hət olmalıdır. Keçdiyə burası olmaq üçün. Burada da dəsmallar. Bu, təbii ki, otaqda bizdə ütü prosesi gedir, yəni ütülənir. Şkafımızda yəni, dəsmallar, döşəklər, adiyallar yığılır. Hal-hazırda yəni, hamısı istifadə olduğu üçün yəni, sizə biraz boş versənə bilər. Bura koridorumuzdur, yəni uşaqlarımız.
paltarları, ayaqqabıları hamısı burada dəyişilir və bu şkaflara da saxlanılır. Və qrupumuzdur. Hansı qrup gedir bu? Bu orta qrup. Orta qrup. Buyurun, müəllimimizdir və uşağın dairəsi. Özünüzü təqdim edin, xahiş edirəm. Müəllimim Ayrı Səfərəkdir. Aydın, Aygün. Aygün. Aygün xanım, təhsiliniz var mı? Var, tıbb komitəsi. Hansı təhsil? Kollec. Ağlanma pedagoji tıbb komitəsi. Çoxdan mı çalışırsınız burada? Açılanlar ilk günü, iki ildir. Necə deyim, yəni işinizə gedir? Çox əla, çox gözəldir hər şey burada. Yüksək fəaliyyət var, hər şey çox gözəldir. Çöpələrimizdə davam edir yüksək. Ümumiyyətlə, işinizdən naraz deyilsin? Xeyr, heç vaxt. Çox rahat, prezidentimiz də sağ olsun ki, bizə böşərək deyirik. Bəli, Baxçı İdarə Əliyyə Fondunun dəstəyi edir ki. Təqdim edəməsiniz. Xeyr, o yecəli. Yecəli xəbim, necədir işləriniz burada? Yaxşı, çox gözəl. Təhsiliniz nədirsin? Texnikum. Çoxdan çalışırsınız burada? İki il olur, açılandım. Ümumiyyətlə, işinizdən narazı deyilsiniz? Yox, narazı duyuram. Çox gözəldir, işimi görürsün. Hava nə işidir? Hamısı hər şeydir. Hər bəli mələrimizə bərabər. Şəkillərdir, hamısı uşaqlarımız. Bəli, o müxtəlif cür hazırlanan əl işlərimiz var. Kağızdan, plastilindən, oyuncaqlarda bu uşaqların hərf lövhələri, burada uşaqlar hərflərlə tanış olur, rəqəmlərlə tanış olur, hesabları, çıxmanı, hamısını, yəni hərfləri burada ola öyrənirlər. Bayraq şəkildə gördüyünüz kimi uşaqlarda bilirsiniz, milli mənəvi dəyərlərin aşılanması böyük rol oynayır. Biz də yüksək səviyyədə onları biz uşaqlara aşılayırıq, təbii ki. Alın, uşaqlarını gətirirlər. İşin sonunda yorğun olursunuz mu? Xeyr, uşaqlarla işləyirik də nə, həyatlarda əməsəm edirik. Aynen, əgər yenidən dünyaya gəlmiş olsaydınız, yenə də istək yaranardı mı sizlə baxçada çalışmaq? Bəli, çöpə qurdular, onlar da bizim bağlarımızdır. Biz də onlara baxırıq, fəxr edirik, onlar bütün gələcəyimizdir. Onlar olmasa, bəs gələcəyimiz olmasın. Gözəldir, yaxşı. Və mən qeyd edir ki, mənim 6 müəllimim var, yəni orada orta təhsilli müəllimə yoxdur. Hamısı texnikum və adi təhsil. Müəllimlər ikisi də texnikum təhsil edir. Mən yaxşı. Hətta dairəmiz verir. Özünüzü təqdim edin. Evet.
Saturan Mürmürtin kəndində yaşayan Zala Şəvqədrə Hacıoğlu məktubdur, bu Bastanın gözətçisiyəm. Allah bu önlərində rəhmət eləsin. İmam Əliyev cənablarına, Mirvan xanım Əliyevaya, hamısına Allah ömrümüzü eləsin. Əməyəkimizi də minumumuzu da qaldırdı, bizə köməkliyi çox dəydi. Allah bizim bu gənc qadrımıza da, müzrümüzə də ömür versin. Doğru işləsin, Allah köməkli olsun. Sağ olun, xoş gəlmişsiniz. Sağ olun, sağ olun. Qədər abə, çoxdan çalışırsınız burada. Mən 2 ildir burada işləyirəm. Yəni, böyük tarixi də olmasa, bu bahçanın, 2 ildir burada çalışırsınız. Yəni, yorğun olursunuz mu? Yox, ilk yorğunluğumuz yoxdur. Allah'a şükür, Mehriban Sivan kollektivimizdə Mehriban işləyirik. Səmimi hamımız bir-birimizə qarşı Mehriban ailə kimi bir yerdə çalışırıq. Mən gedib, bizdə saat hər gün 9-da, yəni ona işləmiş maksimum, bizim giriş qatımız bağlanır. 9-da? Bəli. Yəni, təhvil verilir gözətçiyə? Bəli. Gözətçi özü bağlayır onu, yəni açarlar var. Gözətçi də var. Yəni adamların içəri girməsinə, yəni qəti qadağandır. Bəli, qəti qadağandır. Bağlanır və saat 5-in yarısına qədər biz uşaqlara təhvil verəndə qapını açır və gözətçimiz açır, uşaqlara təhvil verir. Yəni demək istəyirsiniz ki, qədər öz iş funksiyasını burada layiqincə yerinə yetirir. Və təhlükəsizlik bizdə çox yüksək səviyyədədir. Ən diqqət göstərdiyimiz, yəni incədir bir yerdir ki, bizdə təhlükəsizlik tamamilə nəzarət edir. Gecə gözətçimiz də var. Təbii ki, Qəbrə anı işləri bitəndən sonra gecə gözətçimiz gəlir, saat 8-ə qədər burada oturur. Aynen. Hal-hazırda media komandası Sarsu rayonu Musalı kənd körpələri uşaq bağçasındadır. Doğrudan da bu bağçada rayonun digər bağçalarına nisbətən çox fərqli bir bağça olduğu üçün demək ki, yolumuzu saldı uğra, bağçanın fəaliyyəti ilə bağlı tanış olmaq və Mütrə xanım, Tehranə xanımla tanış olduq, bağçanın fəaliyyəti ilə bağlı müsahibələr götürdük. Doğrudan da tədbirə layiq bir bağça. Biz də qərara gəldik ki, ümumiyyətlə, bu bağça barəsində sujet hazırlayıb dünya efirinə təqdim edək. Bu qədər. Nərmanov kənd körpələr evi uşaq bağçası 2017-ci ildə açılıb. Heydər Əliyev fondunun təşəbbüsü ilə tikilib bağçamız. Cənab prezidentimiz və təbii ki, vitse prezidentimiz Mehriban xanımın təbii ki, ölkəmizdə uşaqlara təhsilə qayğısı məlumdur. Onların təşəbbüsü ilə bağça yaradılıb və biz də çox məmnunuq ki, bağçamızda hər şey bir şəkər qaydadadır və kənddə belə bir bağçanın yaradılması böyük təqdirə layiq bir işdir. Bağçamızda yəni, bütün yəni, şəraitlə yəni, təhciz olunub və mən hal-hazırda yəni, öz otağımda oturmuşam, amma yəni, bizdə monitor var və mən bu monitor vasitəsi ilə bütün uşaqların rejimini, yatmaq rejimidir, yemək rejimidir və işçilərin işdə olmaq rejimi hamısını mən buradan bir-bir izləyirəm təbii ki və göstərişimə də ehtiyacları yoxdur. Təbii ki, hamısı öz işlərində məsuliyyətdirlər ən əsası və ən əsası mən qeyd edeyim ki, bizim bağçamızda uşağa yanaşma tərzimiz, yəni çox böyük diqqət ayırırıq, uşağın xüsusilə təmizliyidir və ən əsası da bizdə gigiyena yüksək səviyyədə qorunur. Özüm birbaşa hamısını mən nəzarət edirəm. Uşaqların ən təhlükəsizliyi, valideynlərə təhvil verilməsi, bağçaya qəbul olunması və bağçanın təbii ki, təhlükəsizliyi bizdən qorunub saxlanılır. Yəni, mən bir də
Təşəkkür edirəm ki, siz gəldiniz bizim bağçamızı. 2 ildir açılmışdı, yəni çəkilişimiz olmamışdı. Mən çox sevindim ki, gəldiniz, bağçamız gün üzünə çıxartdınız, belə deyim ki, yəni çəkiliş oldu və hamı görsün ki, yəni belə bağça, yəni kənd yeri olmasına baxmayaraq fəaliyyət göstərir, hər şey öz qaydasındadır. Yəni və 3 kənddə fəaliyyət göstərir bizdə bağçadan, yəni uşaq qəbulumuz var 107 bağçamızda. Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Minnətdarım sizə.